Bayram günləri yaxınlaşdıqca sosial vəziyyəti həssas olan ailələrin əlavə dəstək alıb-almayacağı mövzusu yenidən gündəmə gəlib. Xüsusilə bayram ərəfəsində az təminatlı şəxslərə birdəfəlik yardım ayrılması ilə bağlı cəmiyyətdə gözləntilər olsa da, mövcud qaydaların buna imkan verib-vermədiyi sual doğurur. Bu haqda konkret taza açıqlama verən iqtisadçı ekspert Natiq Cəfərli qeyd edib ki, hazırda Azərbaycanda belə bir praktika mövcud deyil. Ekspertin sözlərinə görə sosial müavinət alan şəxslərə dövlət tərəfindən yalnız aylıq ödəyişlər verilir və bu mexanizmin bayram günləri üçün ayrıca formada genişləndirilməsi planlaşdırılmır. Bəzi şirkətlər tərəfindən xeyriyyə aksiyalarının keçirilməsi mümkündür. Adətən yeni il ərəfəsində uşaq evlərinə, qocalar evlərinə və sosial yardıma ehtiyacı olan başqa insanlara könüllü şəkildə dəstək göstərilir. Ancaq dövlət tərəfindən əlavə birdəfəlik ödənişlərin ayrılması hələlik nəzərdə tutulmayıb, deyə Natiq Cəfərli əlavə edib.